Möhtərəm Prezident, Cənab Ali Başkomandan, tapşırığınıza əsasən Fövqəladə Hallar Nazirliyi tərəfindən Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin COVID-19 xəstələri üçün hazırlanmış modul tipli xəstəxanası təqdimata hazırdır. Məruzə etdi General Polkovnik Heydərov. Salam. Salam. Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalı 10 korpusdan ibarətdir və burada 800 xəstəni qəbul etmək üçün imkan var. Modul tipli hospitalda yaradılan şərait müalicə işi ilə yanaşı laborator müayinələri də qısa müddətə və keyfiyyətlə aparmaq imkan verir. Belə hospitalların istifadəyə verilməsi koronavirusa yoluxanların lazımı tibbi xidmətlərlə əhatə olunması üçün vahid idarə etmə və tibbi əlaqələndirmənin təmin edilməsində böyük rol oynayır. Ümumilikdə yaradılacaq modul tipli xəstəxana kompleksləri ölkənin səhiyyə sisteminə əlavə 2000 çarpaylıq ehtiyat yaradır.